Xüsusi təyinatlı qüvvələrin kapitanı olan Rəşad Əliyevin 11 illik sinif yoldaşları və müəllimləri şəhidin ailəsini və məzarını ziyarət ediblər. İlk növbədə Ərəb Qardaşbəyli kəndində məktəbin direktoru İbadət Cəfərov şəhid Rəşad Əliyev barədə geniş məlumat verib. Rəşad Əliyev 1991-ci ildə 17 apreldə Səlyan rayonunda anadan olub. Orta təhsilini Ərəb Qardaşbəyli kənd məktəbində almışdır. Azərbaycan ordusunun xüsusi təyinatlı qüvvələrinin kapitanı olan Rəşad Əliyev 2020-ci il sentyabrın 27-sində başlayan Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi uğrunda başlayan vətən müharibəsi zamanı Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Noyabrın 5-də Şuşa döyüşləri zamanı şəhidlik zirvəsinə ucalıb. Bu günləri heç özüm də gözləmədən onun bütün tələbə yoldaşları, orta məktəb yoldaşları hamısı yığışıb bugün məktəbə gəldilər. Sinifləri gəzdilər, tədbir keçirdik. Yenə deyirəm, onlar da sağ olsun. Çünki onlarla orta məktəbdə oxuyandan çox mehriban idilər. Düzdür. Adam bu cür toplaşmağı arzu eləməz. Ancaq bu da qürurudur ki, bəli. Yəni o vətən uğrunda şəhidliyinə yenə hamını, bütün sinifi öz başına topladı. 11 il Rəşadla bir sinifdə oturmuşuq. Bundan yanaşı həm də 11 il mən Rəşadla eyni partanı bölüşmüşəm. Rəşad neçə müddət yaralı olub və o dinə də çox bağlı adam idi. Hətta o səhər namazından sonra belə deyə həyatını itirib. Biz fəxr eləyirik ki, Rəşad kimi sinif yoldaşımız olub. O şəhid olan günü, demək olar ki, mən bütün günü onunla bağlı olan xatirələri evdə danışmışam. Həmişə, belə deyim, ləyaqətli, qürurlu oğlan olmuşdu. Həmişə sinifində ləyaqətə önəm verən oğlan olmuşdu. Birinci partada oturardı həmişə, dərslərin hamı yaxşı oxuyardı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən Rəşad Əliyev ölümündən sonra Şuşanın azad olunmasına görə medalı ilə təltif edildi. Ailəli idi, Zəhra adında bir qızı və Tunar adında bir oğlu yadigar qaldı. Cəmilə Nəsirqızı, Səmir Şahlaroğlu, Ayşə Məmmədli, Dünya TV.